Azərbaycanda 8000-ə yaxın vərəm xəstəsi qeydiyyatdadır. Onlardan 4000-ə yaxını yeni xəstədir. Elmi Tədqiqat Ağciyər Xəstəlikləri İnstitutunun direktor müavini İradə Axundova deyir ki, son illərdə ölkədə vərəmə xəstələnmə və vərəmdən ölüm əhali arasında azalıb. Ağciyər xəstəliyi üzrə ən aktiv yaş 20-40 arasıdır. İradə Axundovanın sözlərinə görə son illərdə uşaqlar və yeniyetmələr arasında xəstələnmənin azalması müşahidə olunur. Keçən il Azərbaycanda vərəmlə xəstələnmə üzrə 100 min nəfərə 41,3 insan düşüb. Uşaqlar və yeniyetmələr arasında keçən il 369 nəfər vərəm xəstəsi kimi qeydiyyata alınıb. Onlardan 179-u 1-14 yaş, 190-ı isə 15-17 yaş arasında olub. 2011-ci ildə bu rəqəm 55-ə çatırdısa, hal-hazırda 40-a yaxın rəqəmdir. 3 insandan, yəni 100 min nəfərə 3 insan, 3,8 insan dünyasını dəyişir vərəmə görə. Biz uşaqlar və yeniyetmələri bir qrupaya salırıq və 100 min uşaqlar arasında bu 14 uşaq xəstələnmənin da göstəricisidir. Dünya Səhiyyə Təşkilatının məlumatına görə dünyada il ərzində 9 milyondan artıq insan bu xəstəliyə yoluxur və 1 milyon 800 min insan bu xəstəlikdən dünyasını dəyişir. Müalicə olunmayan bir yoluxucu vərəm xəstəsi bir ildə 10-15 nəfərin yoluxmasına səbəb olur. Xəstəliyin vaxtında düzgün müalicə olunmaması əlillik və ölümlə nəticələnir. Elnarə Baxışova, Ziya Babayev, CBC.